Real Madrid Eden Hazard'la vidalaşmağın yollarını axtarmağa devam edir. İspanya mətbuatında yayılan haberlere göre, esas heyete düşebilmeyen Belçikalı Winger növbəti mövsümdən icariye gönderilecek. Kral klubu bu vasitə ilə Hazard'ın məvacibinin bir hissəsini başka komanda tərəfindən ödənilməsini istəyir. Real'la 2024-cü ilə qədər müqaviləsi olan Eden isə Madrid'dən ayrılmağı planlaşdırmır. Lakin oyuncu dünya çempionatı ərəfəsində formada olmağın önəmini anlayır. Bu səbəbdən Hazard'ın yeni mövsümdə başqa kollektivdə çıxış edəcəyi gözlənilir. Tez-tez zədələnməsi ilə gündəmə gələn 31 yaşlı futbolçunun Chelsea'ye qayıtmaq ehtimalı da mövcuddur. Xatırladaq ki, 2019-cu ildən Real'da çıxış edən Hazard bu müddət ərzində cəmi 65 görüşdə meydana çıxıb və 6 gol vurub. Belçika millisinin liderlərindən olan Eden, yığmanın heyətində 116 maçda 33 golun müəllifidir.